Uşaq heç bir sözlə ifadə edilməyən, dəyəri heç nə ilə ölçülməyən əvəzsiz bir varlıqdır. Xalqın, dövlətin ən qiymətli sərvətidir. Uşaqlar bizim gələcəyimizdir. Elə buna görə, dövlət və cəmiyyətin gələcəyi olan uşaqların qayğısına qalmaq, onların fiziki və mənəvi cəhətdən böyüməsini təmin etmək bizim ən ümdə vəzifələrimizdən biridir. Victor Hugo demişdir, Mən dünyada körpə cığıltısından əzəmətli himn görmədim. Doğrudan da hər evin, hər ailənin bəzəyi, yaraşığıdır uşaqlar. Körpə gülüşü ata-anaya çevinç bəxş edir. Onları bircə yaşamağa ruhlandırır, ailəyə xoşbəxtlik gətirir. Uşaq və onun kimliyi haqqında ilk elmi araşdırma eramızdan əvvəl 4-cü əsrdə yaşamış Hipokrata aiddir. Daha dəqiq desək, uşağın təbiəti haqqında kitabına. Sonralar 1-2-ci əsrlərdə uşaqların tərbiyəsi və onlara qayğı haqqında antik Yunan və Roma mütəfəkkirləri Cels, Galen, Soran müxtəlif səpkili yazılar yazırlar. 15-ci əsrə qədər Galen və Soranın yazdıqları ilə kifayətlənirlər. Ancaq uşaq ölümlərinin artması, humanitar yardım göstərən təşkilatların meydana gəlməsi, həmçinin Avropanın bəzi ölkələrində atılmış, eyni zamanda özbaşına qalmış uşaqlar üçün uşaq evlərinin tikilməsi 15-17-ci əsrlərdə uşağa olan diqqəti artırdı. Uşaq haqqında ona qayğı və onun tərbiyə metodları haqqında müxtəlif səpkili kitablar yazıldı. Uşaq həmişə inkişaf edən, böyüyən bir orqanizmdir. Özünün hər bir inkişaf mərhələsində uşaq yeni bir fizioloji, psixoloji xüsusiyyətlərə malik olur. Uşaqlarda aşağıdakı psixoloji inkişaf mərhələləri mövcuddur. 1-ci. İlk 4 həftəni əhatə edən doğuşdan sonrakı dövr. 2-ci. 29-cu gündən başlayaraq 1 yaşına qədər olan südəmər dövr. 3-cü. 1 yaşından 3 yaşına qədər olan körpə və ya baxça dövrü. 4-cü. 3 yaşından 7 yaşına qədər olan məktəbə qədərki dövr. 5-ci. 7 yaşından 12 yaşına qədər olan kiçik məktəbli dövrü. 6-cı. 13 yaşından 15 yaşına qədər olan yeni yetmə dövrü. Uşağın tərbiyə olunması, onun bir şəxsiyyət kimi formalaşması prosesi zamanı uşaq şəxsi ictimai mədəni həyata hazırlanır. Bu, onun fiziki və mənəvi inkişafının əsasını təşkil edir. Tərbiyə olunma ailədə və cəmiyyətdə baş verir. Cəmiyyətdəki tərbiyənin əsasını bağçalar, məktəblər, eyni zamanda məktəbdən kənar təşkilatlar təşkil edir. Ailənin isə həyata keçirdiyi tərbiyənin əsasını uşaqlara qayğı ilə yanaşmaq, onların mənəvi və fiziki cəhətdən sağlam, cəmiyyətə layiqli vətəndaş kimi yetişməsi xətti təşkil edir. Uşaqlara dövlət qayğısının gücləndirilməsi, uşaq problemlərinə, vətəndaş cəmiyyəti qurumlarının diqqətinin artırılması və ölkənin uşaqlarla bağlı demoqrafik perspektivlərinin müəyyənləşdirilməsi, ailə, qadın, uşaq problemləri, milli genofondun qorunması, uşaq hüquqlarının tanınması və cəmiyyətin bu hüquqlara hörmət etməsi mühüm əhəmiyyət kəsb edən məsələdir. Bugün Azərbaycanda yeni nəsil yetişir və bu nəsil gələcək Azərbaycanın sağlam düşüncəli vətəndaşları bazasının funksiyasını yerinə yetirir. Unutmayaq ki, hüquqi dövlətimizin gələcəyi məhz bugünün uşaqlarından, bu uşaqların hüquqlarının aliliyinin təminatından asılıdır. 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü kimi qeyd olunması 1950-ci ildə BMT Baş Assambleyasında qərara alınıb. Dünyanın əksər ölkələrində olduğu kimi, bugün Azərbaycanda da xüsusi şəkildə qeyd edilir. 1994-cü ildə Azərbaycan dövləti Uşaq Hüquqları Konvensiyasını imzalamış. Daha sonra isə Avropanın nigahdan kənar doğulmuş Uşaq Hüquqları Konvensiyasına qoşulub. Bu konvensiyalarda uşaqların sağlamlığına, sosial təminatına, təhsil və tərbiyəsinə, həyat səviyyəsinin yüksəldilməsinə,
asudə vaxt və mədəni həyatının təşkilinə dair maddələr öz əksini tapmışdır. Ölkəmizdə 1998-ci ildə uşaq hüquqları haqqında, 1999-cu ildə isə valideynlərini itirmiş, valideyn himayəsindən məhrum olmuş uşaqların sosial müdafiəsi haqqında qanun qəbul edilmişdir. Uşaq hüquqları haqqında qanunvericilik uşaq hüquqlarında dövlət siyasəti, onun mənafeyinin üstünlüyü, yaşamaq və inkişaf etmək hüququ, həyatın və sağlamlığın müdafiəsi, ad və vətəndaşlıq, tərbiyə almaq, azadlıq, zəruri maddi təminat, vicdan, fikir, söz hüquqları, ümumiyyətlə uşaqların əsas vəzifələrini müəyyən edən 16 maddədən ibarətdir. Azərbaycanda ailə, qadın, uşaq problemləri üzrə Dövlət Komitəsi 6 fevral 2006-cı il tarixində yaradılmışdır. 2009-cu ildə Azərbaycanda uşaq ili elan olunmuşdur. Sonda Füzat jurnalından bir sitat gətirmək istərdim. Uşaq xəyalların, arzuların ümid tumurcuğu, ailə qalasının misilsiz sevinci, qaynağı, cənnətin qoxusunu dünyaya yayan yeganə gül, millətin övladı ilahi əmanətdir. Dostoyevski deyirdi ki, uşaqlar olmasaydı, insanlığı bu qədər sevə bilməzdik.